Sen şehirde kalmışsın şimdi oğlum. Bütün seçkiler ve bu 5. gün mü değil mi? 6. Aksiyon 6. Aksiyon 6. Üzür istedim biraz bazı səbəblərdən örtməli olulam ağzımı. Açıqlama vermək istəyirəm mətbuata. Mən Azərbaycanda keçib 9 fevral 2020-ci ildə keçirilən seçkiləri ümumiyyətlə xüsusən də öz dairəmdə 76 sayılı seçkilərdən kənar Astara seçki dairəsini keçirən seçkiləri bu 6 gündə gündəmdə saxlamağa çalışdım. Baxmayaraq ki, seçkilər ümum ölkə bir məsələsidir. Bu bir dairənin məsələsi deyil. Bunu bir dairədən hüquqları pozulmuş namizəd və yaxud da hətta siyasi kimliyi olan bir şəxs etməməlidir. Bütünlükdə ölkənin önəmli siyasi təşkilatları bunu etməliyiblər. Amma buna rəğmən tək başına bütün məsuliyyəti və vəzifəni üzərimə götürərək 6 gün ərzində Mərkəzi Seçki Komissiyası qarşısında gücümüz satan bir etiraz formasını müzakirə etdirdik. Özünüz gördünüz ki, burada təzyiqlər də oldu. Burada məni götürüb aparmaq da istədilər. Amma buna rəğmən biz gündəmdə saxlamağa çalışdıq seçkiləri. Çox təəssüf ki, bəzi siyasi kəsimlər bu seçkilərin artıq bitmiş mərhələ olduğunu, yəni ölümü ölmədən bastırmağa cəhd edirlər. Sanki bu seçkiləri bir necə yola verdilərsə, İndi seçki sonrası prosesi də eyni şəkildə yola verməyə gətirədilər. Mənim dairəmlə bağlı xüsusi planlarım var. Bilirsiniz, mən bura birinci ilimdə qeyd elədim ki, 3000-ə yaxın adamın seçkinin səsini alaraq gəlmişdim. Mən 3000-ə yaxın seçkinin səsini müdafiə eləmək üçün burada duruş gətirdim. Bugün isə mənim artıq müəyyən qərarlarım var aksiyayla bağlı. Mən aksiyanı bütünlüklə artıq ölkə üzrə aksiyanı bütünlüklə buna məsul olan siyasi təşkilatların üzərinə bıraxıram. Dünən açıq şəkildə onlara qarşı sözümü də ifadə edərkən həm sosial şəbəkələrdə, həm də verdiyim müsahibədən, Azad Söz Televiziyasının verdiyim müsahibədən. Mənim özümün planlarım var, dairəmlə bağlı. Mən bundan sonraki prosesdə özümün heç bir siyasi təşkilatla birlikdə ifadə olunmağımı istəmirəm. Mənim heç bir siyasi təşkilata aidiyyətim yoxdur. Bundan sonra mən həm hüquq müdafiəçisi olaraq fəaliyyət göstərəcəm, həm də bir siyasi figur olaraq yalnız 76 sayılı Lənkəran seçki dairəsini təmsil edən şəxs olaraq fəaliyyət göstərəcəm. Mənim seçki zamanın seçkilərimə verdiyim, seçkilərin qarşısına götürdüyüm öhdəlik vardı. Düzdür, bu öhdəlik millət vəkili seçilmək üçün nəzərdə tutulan öhdəliklər idi. Lakin hesab edirəm ki, o öhdəliklərin əsas bir qismini də mən millət vəkili olmadan da həyata keçirə bilərəm. Bu hansılardır, prioritet deyəcəm isə, bir, mənim üçün prioritet narkomaniya ilə bağlı fəaliyyət təşkil. Mən öhdəli götürmüşdüm, bizim mənim dairəmdə olan kəndlərin bəzilərində narkomaniya kritik bir duruma gəlib çatır. Bəzi kəndlərdə artıq demək olar ki, ayda bir neçə gənc narkomaniya xəstəlikdən əziyyət çəkdiyi üçün vəfat edir. Bununla bağlı ciddi bir proqramlarım var. İkinci böyük öhdəliyim bu mənim seçkilərimin bilirsiniz 99% etnik talışlar idi. Talış dilinin regional səviyyədə istifadəsi ilə bağlıdır. Hansı səviyyədə biz bunu nəzərdə tuturuq? Bu yerlərdə olan yer adlarının iki dildə yazılması. Bir, Azərbaycan dövlət dilində, Azərbaycan dilində, ikincisi isə talış dilində yazılması. Çünki talış dilində ifadə olunmaqla Azərbaycan dilində yerlərin adları fərqlidir.
bununla bağlı bir mühürlü sürəcə başlayacaq. Bu mənim seçicilərim qarşısında götürdüyüm öhdəliklərdən ikincisi idi. Üçüncü öhdəliyim isə onların sosial problemlərinlə məşğul olmaqdır. Və dördüncüsü də yerli idarə etmədə korrupsiya faktları. Bununla bağlı kifayət qədər materiallar toplamışıq. Böyük yiyintilər var yerlərdə, maliyyə yiyintiləri var, pul yiyintiləri var, büdcə talan edilməsi var. Bununla bağlı əlimizə ciddi faktlar keçirmişik. Biz bu faktları araşdıracaq və bu faktları ilə ictimaiyyəti tanış edəcəyik. Bəs planlarınız var, deyəsiniz, bunları nəzərdə tuturdunuz? Bəli, bu planlar var. Bununla bağlı biz bir neçə qrup komandamızı buraxmadıq, bir neçə qrup yaratmışıq. Bizim artıq neçə illərdir fəal mövcud olan qəzetimiz var, 76-cı dairə qəzeti. Bilirsiniz, mən 4-cü seçkili 76-cı dairəyə bağlıyam, hətta belə 76-cı dairə adlı qəzetim belə var. O qəzetin artıq internet sayfası yaradılır. İnternet sayfası üzərindən layihələr həyata keçirəcəyik və ikinci bir analitik qrupumuz var ki, burada Kamran Məhmədli ona rəhbərlik edəcək. Və o qrupda problemlərin analitik həlli ilə bağlı proqram işləyəcək. Ona görə də MSF-nin qarşısındakı etirazı? Təbii ki, mən artıq bunlarla məşğul olmaq istəyirəm. Buradakı etirazımın son günü olduğunu bildirmək istəyirəm sizə. Eyni zamanda da bildirsiniz ki, mənim artıq şikayətlərimə baxmağa başlayıb var. Bugün saat 5-də Lənkəran seçki dairəsində mənim şikayətimə nəhayət ki, baxacaqlar. O şikayətə ki, deyirlər ki, belə bir şikayət yoxdur. Amma gecə saat 12-də məktub almışam ki, bugün saat 5-də baxacaqlar. Orada mənim səlahiyyətli nümayəndəm babam ümumiyyətli olacaq, iştirak edəcək. Bu şəkildə də mən aksiya ilə bağlı, aksiya mənim tübüdün sonuncu gündür. Mən siyasi təşkilatlara uğurlar arzu edirəm. Bundan sonra onlarla, onların bu seçki ilə bağlı planlar nədirsə, o ifadə eləsinlər mövqələrini. Və Azərbaycan xalqına demək istəyirəm ki, seçki önəmli bir şeydir. Siyasi təşkilatlar sizin üçün seçkini qədər önəmsiz eləsələr də unutmayın. Sizin müqəddəratınız seçkidədir. Seçkiyə sahibsiniz. Sizin probleminiz ondadır ki, seçkiyə siz sahib deyilsiniz. Seçkiyə sizin yerinizdə olan və bu mərtəbədə, uyumdur mərtəbəli binada oturan müəllim özəlləşdirir. Kimə sözləyir? Baxın, seçkiyə özünü sahiblənən gündən problemlərinizin həllinin həlli həyata keçməyə başlayacaq. Digər təşkilatlarla bağlı münasibətimi də artıq fərdi olaraq quracaq. Adımın heç bir siyasi təşkilatla, heç bir siyasi hərəkatla, heç bir siyasi blokla hallanmasını istəmirəm. Sağ olun. Deməli dostlar, bugün 9 saylı bir nədədi seçki dairəsindən mənim şikayətimi bildirəcəm. Səhər saat burada. Səhər saat 10-da ekspert qrupunun iclası var idi. Biz ora çağırmışlar. İnsanlarla nümayəndələrlə iclasda iştirak edədik. Orada bəzi suallar verdilər bizə. Amma mən gedişatdan belə görürəm ki, hansısa bir obyektiv araşdırmadan söz gedə bilməz. Çünki bundan əvvəl bizim dairədən başqa namizədlər də şikayət veriblər. Kifayət qədər ətraflı, əhatəli faktlar təqdim olunub, sübutlar təqdim olunubdur. Amma onların əksəriyyətinə baxmırlar. Mən özüm də təxminən 19 dairədən video faktlar təqdim eləmişəm. 19 məntəqədən video faktlar təqdim eləmişəm. 30 məntəqədən faktlar təqdim eləmişəm. Özdən çox faktlar var. Hətta məntəqələrin bir neçəsində bizim imamizədir, jurnalistdir və müşahidəçilərin mülkü geyimli şəxslər tərəfindən görülməsindən bağlı faktlar təqdim eləmişik. Amma mən bizi gedişatla bağlı Bədrunayam. İndi saat 4-də burada iclas olacaqdır. Görə iclasa hansı qərar verirlər, amma araşdırmanın gedişatına dairə seçki komissiyasında iclas olubdur. Orada araşdırma yazı, çağırmadılar bizim iştirakımız olmadan baxırlar və heç bir məntəqə ilə bağlı bir qərar verirlər. İndi də gözlülük saat 4-də hansı qərar verəcək? Hansı qərar edəcək?
sahtekarlık olacak. Biz biliriz ki bu islahat nakolları tamamıyla boş salın çökmüşdür. Biz biliriz ki siyasi hakimiyyət heç bir islahatı getmək iradəsində deyil. Və biz bunu əvvəlcədən də oynamışdık ki, biz bu prosesə yalnız insanlarda siyasi hərəkətlənmə, cəmiyyətdə bir siyasi hərəkətlənmə yaratmaq üçün giririk və biz düşünürük ki, müəyyən qədər istədiyimizə nail ola bildik və xüsusilə seçki günü biz kifayət qədər ciddi saxtakarlıqların ifşası ilə bağlı bir uğur qazandıq. Və eyni zamanda da biz istər 15 fevral aksiyası olsun, istər 16 fevral aksiyasında ayrı-ayrı üzvlər səviyyəsində olsun iştirak elədik. Bundan sonra da Nida Vətəndaş Hərəkatı olaraq biz seçki prosesi ilə bağlı mübarizə aparan, eyni zamanda öz etirazını bildirən şəxslər, fərdlər, namizədlər və eyni zamanda da qurumlarla əməkdaşlıq eləməyə hazırıq. Amma biz düşünürük ki, və bunun siyasi cəhətdən əxlaqlı və siyasi cəhətdən etik olanı budur ki, bu mübarizədə artıq seçki ilə bağlı vəd verən, seçki ilə ölkədə dəyişiklik vədi verən qurumlar ortaya düşməlidirlər. Onlar, yəni digərlərinin arxasında gizlənməməlidirlər və öz aparıcı, əvvəlcədən elan etdikləri roldan qaçmamalıdırlar və biz onlardan bu hərəkəti gözləyirik və əgər bu tipli bir hərəkətlər olarsa, Nida Vətəndaş Hərəkatı qeyd etsin kimi digər namizədlərin və qurumların pozulan hüquqları ilə bağlı da mübarizədə onlarla əməkdaşlıq eləməyə hazırdır. Hələlik isə biz bu gün saat 4-də MÇK-nın iclası olacaq və bizim ümumiyyətlə dairədə 9 sayılı günə qədər ikinci seçki dairəsində dəhşətli bir abuzluqlar var idi. Amma təbii ki, ümumiyyət edildi, biz gözləmdik ki, nəsə dəyişsinlər və ya nəticələr ləğv eləsinlər. Amma istənilən halda bu prosedurdur. Biz namizədimiz İlqə Əsəngülün hüquqları uğrunda Avropa Məhkəməsinə kimi gedəcəyik. Ki, yəni, ən azından gələcək nəsillər üçün əlimizdə bir hüquqi əsas olsun, bir sənəd olsun ki, baxın, bu adamlar saxta seçilir. 9 sayılı günə qədər ikinci seçki dairəsindən Kamaləddin Qafarov saxta seçilir. Bizim bundan sonraki mərhələdə əsas mənəvi qələbəmiz bu olacaq. Eyni zamanda da, artıq 2 dəfə dediyim kimi, biz digər namizədlərlə bağlı, onların etirazlarına hər hansı bir formada dəstək verməyə hazırıq. Və MÇK-nın qarşısına gələn öz etirazını bildirən namizədlər də yəqin ki, bunu hiss elədilər bir neçə gün ərzində ki, Nida Vətəndaş Hərəkatı eyni zamanda hərəkət yoldur. Daim onların aksiyasında iştirak elədi. Bir neçə nəfər və ya ümumiyyətlə qrup halında biz gəldik bura. Və bundan sonra da el olacaq. Əgər hansısa namizəd öz hüquqlarıyla bağlı mübarizə aparacaqsa, biz bütün hallarda onun təmsil olunduğu siyasi qurumun mövqeyindən asılı olmayaraq onların pozulan hüquqlarla bağlı fəaliyyət göstərməyə hazırdır. Müxalif qurumlardan təbii ki, yəni belə deyək də ki, hökumətin cibində oturan adım müxalifət qoyandır və ortada bu qələmin fəaliyyətindən məşğul olan qurumlardan söhbət getirir. Yəni sabah kimsə bura gəlsə, biz də onların yanında gələcəyik. Yəni, məsələ bu. Zamin, aksiya davam edəcək. Zamin, bir dən bura gəl. Seçki düzgün olur. Seçkilər hələ
təzə başlayıb. Ona görə də biz fürsətdən istifadə edib növbəti üçüncü dəfə seçkilərdə özümüzü sınaqçısını yazıyıb. Bu da açıqlamışam 35 saniyə Xətai üçüncü seçkilərdə. Düşünürəm ki, orada total saxtakarlıq olur və Xətai cəmaati ilə dostlarımızla bildiriblər ki, o saxtakarlığın qarşısını Mehman Seyir, sən ala biləsən, onun yolda kömək üçün sənin çağrını dəvət edirik. Biz çalışdıq Suraxanında bu saxtakarlığın qarşısını alan və mən əminəm ki, bu saxtakarlığın qarşısını aldı, tərəf bilir, seçilməyib. Lakin növbəti saxtakar çıxıb, etibar eləyib, indi onunla da vuruşuruq. Yəni, belə deyək, yəni biz bu həyata doğulmuşuq ki, saxtakarlıqla mübarizə edək. Burada mandatdan, vəzifədən söhbət getirdik və mən bu seçkilərə mandata görə qatılmam. Burada söz... Bəli. Çünki yenə də fikirləşirəm ki, seçkilərin üçün bitməyib. Mənim işim o. Yəni o sırf... Artıq seçkilər bir hobbidir. Əhalinin çoxusu Nəzahir Pənahovun daha doğucub məni seçkisiz təsəvvür edə bilmədir. Ona görə də imkan verməyəcək qalışsınlar. Və qatılıram. Və mən heç bir siyasi etkəm yoxdur. Mən bütün seçkilərdən qalib çıxmışam. Bunu faktlar qoymuşuq ortaya, videolar qoymuşuq. Cəmaat da bilir, bunu deməyə ehtiyac yoxdur. Və cəmaat da bilir ki, mən heç vaxt, yəni bu hakimiyyət olduğu dövr, mən heç vaxt heç bir vəzifəyə sahib olmayacam. Çünki adi bələdiyyə seçkilərində mən 17 nəfər üzvüyüm arasına qoyurlar seçkilərə. Məclisə bunu təcəllü eləmə olur. Ona görə də biz bu seçkilərdən vasitə kimi istifadə edirik ki, bu bizi təmsil edənlərin əsas sifətlərinin bir şeyliyi ortasında. Bu qədər sağ olun. Problemim var idi. Bilirsiniz ki, dairə seçki komissiyasının qərarından müraciət eləmişdim ayın 19-cu günü. Bugün isə məndən protokolları istəmişdilər. Gəldim, təəssüf ki, ki, protokolları məndən götürən olmadı. Yəqin ki, sabah səhər olmaqdırsa gələcəm. Amma hələ bilmirəm ki, mənim icraçım nə vaxt olacaq. İnşallah Allah hamımız üçün uğur qısırman eləsin, xeyirlisindən eləsin, bu qədər. Danışırsınız. Aha, onu soruşun. Mən MSK-ya ayın 15-ci tarixində şikayət ərizəm hazırlamışdım. 16-sı son günü idi şikayətlərin verilməsinin. 16-sı şikayət ərizəmi verəcəkdi. Ancaq həmin günü burada miting oldu, etiraz aksiyamız olduğu üçün başımız qarışdı və mən unutdum, şikayət məktubumu verə bilməmişdim. O birisi günü, ayın 17-si günü gəlib verdim, halbuki məktubumda ayın 15-ci tarixi yazılmışdı. Məktubum qəbul olundu, amma sonra həmin günü, axşam saat 8 radələrində mənə zəng gəldi ki, təkrar MSK-yə gələ bilərəmmi deyə. Gəldim və mənim təqdim etdiyim nüsxəyə dedilər ki, orada ayın 17-si verdiyinizə dair bu qeydi edin. Mən həmin qeydi etdim. Artıq məlum idi ki, bu şikayət ərizəm bir gün geç verilir deyə geri qayıdacaq. Demək, 2 gün əvvəl bu ilə bağlı qərar verilib MSK-nın icrasında. Amma bu qərarı mən web səhifədən gördüm. Mənə deyilməmişdi və mənə qərarın surəti də yox idi. Ona görə gəlmişdim ki, həmin qərarı götürüm. Dedilər ki, artıq dünən göndərilib mənim poçt ünvanıma və bir nüsxəsində çap edərək mənə verdilər. İndi ümid edirəm ki, burada etdiyimiz aksiyanın da bunda rolu var. Bugün səhər DSK-dan zəng aldım ki, sabah saat 12-də Zaqatalada mənim şikayət ərizəmə baxılacaq və məni də həmin araşdırmaya, həmin müzakirəyə dəvət edirlər. Və
Mən indi hazırlaşıram, yol üstüyəm, Zaqatalaya gedirəm. Sabah saat 12-də şikayətimlə bağlı iclasda iştirak edəcəm. Amma mən istəmirəm ki, biz söz verdiyimiz kimi, biz narazı namizədlər dediyimiz kimi, bura MSK-nın qarşısı boş qalsın. Mən əminəm ki, nəticələrdən narazı olan çox sayda namizəd var, çox sayda siyasətçi var. Biz bura qədər gəldik, bizim də başqa işlərimiz var və yolu üstə Zaqatalaya gitməliyim. Amma heç bir şəkildə bura boş qalsın, əslində istəməzdim. Biz estafeti bir neçə günlük onlara verək, onlar da gəlib öz etirazlarını burada bildirsələr, çox yaxşı olar. Hər şeyə təslim olub oturmaq, onsuz da heç nə dəyişməyəcək demək, məncə doğru bir şey deyil. Biz illərlə heç nə dəyişməyəcək deyib, sakitcə oturmuşuq, nə dəyişik? Nə olur? Heç nə. Heç olmasa varlığımızla gələk burada etiraz edək sözümüzü deyək. Mən estafeti vermək istəyirəm narazı olan namizədlərə. Buyurun, gəlin, seçiciləriniz də sizlərin üzünü görsün, sizə səs vermiş seçiciləriniz görsün ki, siz onların səsini qorumaq üçün buradasınız və saxta seçkilərin ləğvi üçün buradasınız. Çox təşəkkür edirəm. Bəs Zaqatala... Yox, yox. Mən müstəqil namizədiyim. Heç bir blok və yaxud partiya ilə heç bir əlaqəm yoxdur. Və belə yaxın münasibətin olan namizədlər və mənimlə buradaydılar bir neçə gün. Amma digərləri ilə bağlı heç bir fikrim yoxdur. Bəli, hər dəfə də eyni adamlar oldu. Amma çox istərdim ki, sabahdan onların üzünü də seçiciləri görsün, kirmiş durmasın, sakin oturmasınlar. Bura qədər illərlə kreslolarında köndələn oturan deputatlar kimi boynunu büküb, dillərini udub oturmasınlar. Şikayətlə bağlı iclasınızı necə nəsə gözləyirsiniz? Əvvəldən nə isə demək, bilmirəm, biraz belə uzaq. Yəni, gələcəyi demək kimi bir qabiliyyətim yoxdur, amma bu gedişatdan bəllidir ki, necə bir nəticə gözlənilə bilər. Amma bu o demək deyil ki, onların çıxardığı terasi bir qərarlar. Hər hansı bir nəticə əldə etməyə ümidin var burada, yoxsa? Məsələn, hansı nəticəyə ümidin sayıram? İşlətdiniz ki, mən bura söz verirəm, yəni kimə nə söz verirəm? Bu seçkilərdə, məzələr mənə deyəndə ki, ay bala, çoxdan təyin olunur, belə şeydə imam var. Bizdə güclü vətən zamanlarısı, dedim ki, biz onun canlıqın səsinin dalında döyəcəyik. Məhkəm olsun, nə olsun döyəcəyik, prokuraturada hər yerə ərizə vermişik. Seçkilərdə məşvəyə çıxmaq işlərdə demişəm.